Salam inciləri sevə-sevə izləyən dəyərli tamaşaçılarımız, söz verdiyimiz kimi düz bir həftədən sonra yenidən sizin görüşünüzə gəldik. Sponsor Xətay Estetik Klinikası, brend qab-qacaq dünyası və ideallara layiq ideal saraydır. İncilərin hansı əməkdaşının qardaşının toy oldu? Qaçırmayın! Verilişimizin sponsorları, sağlamlığın və gözəlliyin yeganə ünvanı olan Xətay Estetik Klinikası, süfrələrin bəzəyi brend qab-qacaq dünyası və ideallara layiq ideal saraydır. Bəyim xanım Vəliyeva hansı yeniliyə imza attı? Qaçırmayın! İnsan həyatında ən vacib amillərdən biri sağlamlıq və gözəllikdir. Elə sizi də sağlamlığa və gözəlliyə çatdıracaq Xətay Estetik Klinikası var. Gözəllik Allahın lütfkarlığıdır. İnsanda özünə güvən hissini artırır. Xətay Estetik Klinikasının əsas missiyası isə insanlara sağlamlıq və gözəllik bəxş etmək. Ən yeni aparatlarla təchiz olunmuş və bütün prosedurların yüksək səviyyədə olunduğu Xətay Estetik Klinikasına müraciət etmək ən düzgün addım olacaq. Siz də xarici görünüşünüzdə olan qüsurlardan azad olmaq istəyirsinizsə, Xətay Estetik Klinikasının baş həkimi peşəkar estetik cərrah Siruz Qoçqaniyə müraciət etməyiniz kifayətdir. Dünya şöhrətli cərrah ən son tibbi metodlarla burun və qulağın korreksiyası, lifting, zillərin aradan qaldırılması, göz qapağı və qaşların dartılması, lipasaksiya, abdominal, mamoplastika, eləcə də bütün növ estetik əməliyyatları yüksək səviyyədə həyata keçirir. Əgər siz də gür saçlara sahib olmaq, durmadan tökülən saçlarınızın qarşısını almaq və saçlarınızı bərpa etdirmək istəyirsinizsə, Türkiyədən Xətay Estetik Klinikasına gələn saç həkimi mütəxəssisi Orhan Güllüyə müraciət edin. Xətay Estetik Klinikasında bütün prosedurların yüksək səviyyədə olunduğu kosmetologiya kabineti də fəaliyyət göstərir. Həkim kosmetoloq Zinət xanım tərəfindən dəridə gənə, hər növ səpki və ləkələrin müalicəsi həyata keçirilir. Bununla yanaşı dəriyə təbii gellər, hyaluron turşusu ilə kollagenlə kontur korreksiyası edilir. Həmçinin botoks inyeksiyaları, hər növ müalicəvi və cavanlaşdırıcı mezoterapiya, lifting effektli aparat kosmetologiyası, demodeks müalicəsi Xətay Estetik Klinikasının kosmetoloji kabinetində reallaşdırılır. Həmçinin peşəkar həkim kosmetoloqa müraciət etməklə artıq ətxallardan bir dəfəlik yaxa qurtara bilərsiniz. Qeyd edək ki, bu prosedur tamamilə ağrısız həyata keçirilir və xalların yeri cəmi 3 günə sağalır. Almaniyada 4 ildən çox təcrübə toplamış masajist Ceyran xanımın bir seans masajında olsanız, bu bütün dərinizə məlhəm olacaq. Ceyran xanım ən son aparatlarla xanımları masaj edir. Xətay Estetik Klinikasında həmçinin lazer üsulu ilə sünnət də həyata keçirilir. Arzularınızdakı gözəl simaya sahib olmaq istəyirsinizsə, o zaman heç düşünmədən Xətay Estetik Klinikasına buyurun. Bəyin hansı hərəkəti kameranın gözünə yayınmadı? Az sonra! İdeal məclis arzusundasınızsa, o zaman ideal saray sizin yolunuzu gözləyir.
toy etmək xalqımızın gözəl adətlərindən biridir. Həyatda bir dəfə yaşanan bu gözəl hadisəni ideal keçirmək hər kəsin arzusudur. Odur ki, şəhərimizdə yeni açılmış ideal sarayı çox möhtəşəm zalları ilə sizin qulluğunuzdadır. ...300-600 nəfərlik bu böyük zalda qonaqlarınızı qarşılaya, həmçinin böyük, geniş, yüksək akustikalı işıqlı zalda siz toyunuzu möhtəşəm keçirəcəksiniz. 200-300 nəfərlik banket zalında ad günü, nişan, ən əziz günlərinizi qeyd edə bilərsiniz. Tavanda fırlanan çılçıraqlar gözünüzü oxşayacaq, sizi möcüzələr aləminə aparacaq. Şad gününüzün maraqlı keçməsi üçün ən populyar müğənnilər sizi bihuş edən gözəl ifaları ilə könlünüzü xoş edəcəklər. İdeal sarayda avtomobillərinizin rahatlığı üçün 3 mərtəbəli avtodayanacaq var. Siz rahat avtomobilinizi parking edib, dayanacaqdan birbaşa liftlə zala daxil ola bilərsiniz. İdeal sarayda mənəvi dəyərlərə diqqət verildiyindən heç bir sarayda olmayan namaz otağı, həmçinin ana və uşaqların komfortu üçün otaqlar ayrılıb. Adı kimi ideal olan bu saray sizi ideallara layiq qarşılayacaq. İdeallığın zirvəsini fəth etmək istəyənlər başqa saraya getməyin. Çünki ideallığa gedən yol ideal saraydan keçir. Yad nəfəs gətirdi küləklər, soldu eşq bağında çiçəklər, əfsus vurduq yalan. İdeal, istədiyiniz hər şey real. Onu bağışlamaq olar. Məşhur xanəndənin yeni mahnısı ekskluziv olaraq İncilərdə az sonra. Verilişimizin informasiya dəstəyi Kaspi qəzeti və Azadinform informasiya agentliyidir. Verilişin informasiya dəstəyi Kaspi qəzeti və Azadinform informasiya agentliyidir. İncilərin hansı əməkdaşının qardaşının toy oldu? Qaçırmayın! Uşaqları və böyükləri narahat edən qurd xəstəliklərinə yeni nəsil tibb mərkəzinin peşəkar həkimlərinin köməyi ilə bir dəfəlik son deyəcəksiniz. Xəstəlikləri əksər hallarda 3-12 yaşlarındakı uşaqlarda, həmçinin böyüklərdə də rast gəlir. Yeni nəsil tibb mərkəzinin baş həkimi Qətibə Abdullayeva bütün orqan və toxumaları zədələyən bu parazitlərdən necə qorunma yollarından danışdı. Qəntimizdə 260-dan artıq qurd növü vardı. Bu qurdlar nəinki bağırsaqlarda, eyni zamanda beyində, gözlərdə, qaraciyərdə, öd kisəsində, mədaltı vəzində, prostat vəzində, yumurtalıqlarda və s. orqanlarda yaşayır. Bağırsağa daxil olan qurdlar həmin bağırsaqların insan orqanizminə qida vasitəsi ilə qəbul elədiyi mineral maddələr və vitaminləri yeməklə yanaşı, eyni zamanda öz ifrazatlarını da bağırsağa buraxırlar. Buraxılmış həmin ifrazatlar, yəni toksinlər, onlar orqanizmdə bağırsaqlar tərəfindən sorulur və orqanizmin zəhərlənməsinə gətirib çıxarır. Biz bilirik ki, yaz fəslindəyik. Yaz fəslində isə insanların immuniteti aşağı düşür. Bu isə orqanizmə daxil olan vitaminlərin və mineral maddələrin azalması ilə əlaqədardır. Belə bir dövrdə uşaqlar və böyüklər xarici mühitlə daha çox təmasda olurlar. Yaz fəslində qurdların fəallaşması daha sürətlə olur. Medis vasitəsilə qurdların ümumiyyət aparatlarının müayinə və müalicəsini həyata keçiririk. Bu müalicə üsulu biorezonans terapiyaya əsaslanır, yəni əks dalğa vasitəsilə qurdların əks dalğalar göndərilir və bununla da həmin bu orqanizmlər məhv edilir. Bizdə klinikada xüsusi dəmlənmiş otlar vasitəsilə bağırsaq xovlarında olan şişkinlik aradan qaldırılır və orada olan artıq şılaqlar azonlaşdırılmış maye vasitəsilə xaric edilir. Yəni bağırsaq əvvəl maye vasitəsilə, sonra azonlaşdırılmış maye vasitəsilə yuyulur ki, bu da bağırsaqları masaj edərək bağırsaq qatlarında olan artıq şılaqların və qurd kütlələrinin
xaric olmasına gətirib çıxarır. Eyni zamanda ozonoterapiya vasitəsilə orqanizmə daxil olan bütün zərərli vasitələr qaldırılır və immunitet qaldırılır. Əgər siz və övladınız qurd xəstəliyinə yoluxmusunuzsa, çox düşünmədən sağlamlığınızı Yeni Nəsil Tibb Mərkəzinin peşəkar həkimlərinə həvalə edin. Onlar sizi bu xəstəliklərdən bir dəfəlik azad edəcəklər. Yaz yay fəsli olduğu üçün əhalinin qurda yoluxma ehtimalı daha çoxdur. Buna tək uşaqlar deyil, bu qurda böyüklər də yoluxa bilər. Onun üçün də bizim Yeni Nəsil Klinikasında imidz aparatı var. Yüksək səviyyədə demək müayinə və müalicə keçirilir. Müalicə tək bir rezonans terapiya vasitəsi ilə deyil, bu müalicə üsulu həm azonoterapiya ilə, hidrokolonoterapiya ilə keçirməlidir. Əgər uşaqlarınızda ağız suyu, diş qıcama, ürək bulanma, üzdə və bədəndə qeyri-adi səpkilərdir, saç tökülməsidir, saçın və üzün tez yağlanmasıdır, qəbizlikdir, ishaldır. Bunun hamısı qurdun fəsadları deməkdir. İmiç separatıyla tək qurdlar deyil, demək burada göbələklərdir, parazitlərdir, viruslardır, bakteriyalardır. 200-dən çox qurdların növüdür, müayinəsi və müalicəsi keçirilir. Əgər qurda son qoymaq istəyirsinizsə, buyurun gəlin Yeni Nəsil Klinikasında düzgün müayinə və müalicə metodlarından keçə bilərsiniz. Siz də öz orqanizminizə vaxtında hörmət, diqqət və qayğı ilə yanaşın ki, həmişə sağlam və gümrah olasınız. Sevimli iş yoldaşımız qardaşına hansı iradı tutdu? Az sonra. Ən özəl günlərinizin gözəlliyini sizə yaşadan Debon Beauty Estetik Mərkəz var. Gözəl və hər zaman diqqət mərkəzində olmaq istəyən xanımlar, xəyallarınızın gerçəkləşdiyi tək məkan Debon Beauty Estetik Mərkəzidir. Burada fəaliyyət göstərən peşəkar stilistlər hər bir xanıma nə yaraşdığını çox yaxşı bilirlər. Bugün isə 3 peşəkar saç ustası və vizajistin əl işlərini izləyəcəksiniz. Əvvəlcə Gülə xanımın əl işinə baxaq. Ziyafət üçün çox yaxşı seçim olan bu saç düzümü hər bir xanımın zövqünə oxşayacaq. Siz Gülə xanıma müraciət etməklə toy gününüzdə belə gözəl görünə bilərsiniz. Makyajı isə işinin əsl bilicisi olan vizajist Natəvan Ərsəyə gətirdi. O xanımın üz quruluşunu nəzərə alaraq ona uyğun vizaj etdi. Peşəkarlığı çoxdan hamıya bəlli olan saç ustası Dinari isə tanınmış müğənni Sevda Yahyayevaya həm gündəlik həm də ki ziyafət üçün nəzərdə tutulmuş dalğalı bir saç düzümü yığdı. Bu dəfə də o öz əl işi ilə hər kəsi təəccübləndirməyi bacardı. Makyajı isə yenə də peşəkar vizajist Natavan elədi. Sadə və incə olan bu makyaj müğənni Sevdaya çox yaraşdı. Dinara və Natavanın əl işlərinin mükəmməlliyinə əmin olan Sevda hər zaman onlara müraciət edir. Stilist, vizajist Şəhla isə nişan və ziyafət üçün nəzərdə tutulmuş saç düzümünü yığdı. Buruqlardan yığılan bu saça aksesuar xüsusi şarm verdi. Vizajlı isə Şəhla xanımın gözlərini xüsusi vurğuladı. Artıq tüklərdən əziyyət çəkənlərin nəzərinə, peşəkar həkim dermatoloq Afaq Aleksandrit lazer aparatı vasitəsilə bu problemdən sizi bir dəfəli azad edəcək. Amerika istehsalı olan Candela dünya standartlarına cavab verən lazer epilyasiya aparatıdır. Bu epilyasiya aparatı vasitəsilə xanımlarımız ağrısız, heç bir iz qoymadan, arzu olunmayan tüklərdən tamamilə azad ola bilərlər. Hal-hazırda yay mövsümü ilə əlaqədar endirim kampaniyamız davam edir. Buyurun, gəlin. Əbəs yerə deyilməyib ki, gözəllik dünyanı xilas edəcək. Özü də Debon Beauty Estetik Mərkəzində çalışan peşəkar ustaların vasitəsi ilə Debon zövqlü qlamur xanımların və gəlinlərin sevə-sevə gəldiyi yeganə məkandır. Bəyim xanım Vəliyeva hansı yeniliyə imza atdı? Qaçırmayın! İnsan vücudunda ən vacib orqanlardan biri gözdür.
Əgər sizin də gözünüzdə hər hansı bir problem varsa, Brazil Göz Klinikasına müraciət edin. Qəlbin aynası olan göz görmə kimi çox mühüm funksiyanı yerinə yetirir. Brazil Göz Klinikası 5 ildən artıqdır ki, bizi dünyaya bağlayan gözlərin sağlamlığının keşiyindədir. Katarakta, glaukoma, miopiya, vitraktomiya və çəp gözdə kimi göz xəstəliklərindən əziyyət çəkənlərin nəzərinə. Uzun illərdə etdiyiniz müalicələr heç bir nəticə vermir, təəssüflənməyə dəyməz. Brazil Göz Klinikasının peşəkar həkimləri itirilmiş sağlamlığınızı sizə qaytaracaq. Ən son tibbi avadanlıqlarla təchiz olunan oftalmoloji klinikada bütün növ göz xəstəliklərinin müayinə və müalicəsi həyata keçirilir. Gözündə müəyyən problemlər yaşayanlar artıq xarici ölkələrə üz tutmağa ehtiyac duymayacaqlar. Dünya şöhrətli məşhur oftalmoloqların bir araya gəldiyi tək məkan Brazil Göz Klinikasıdır. Rusiya, Türkiyə və digər ölkələrdən vaxtaşır dəvət olunan oftalmoloqlar bütün növ göz xəstəliklərinin müayinə və müalicəsini, o cümlədən yüksək səviyyədə tam təminatla əməliyyatını həyata keçirir. Türkiyədən dəvət olunan İstanbul Bəyoğlu Xəstəxanasının vitro-retinal cərrahı Dəsənd Məhməd Çakır Brazil Göz Klinikasında vaxtaşırı göz xəstəliklərindən əziyyət çəkənlərin qəbulunu aparar. Klinikanın tamamilə göz əməliyyatlarına uyğun dizayn edilmiş əməliyyat otağında peşəkar cərrah, katarakta və vitraktomiya kimi çox çətin göz əməliyyatlarını yüksək səviyyədə həyata keçirir. Azərbaycanda vitrektomi əməliyyatı üçün burada bulunuyorum. Vitrektomi əməliyyatı gözümüzün ən ileri bir əməliyyatıdır, ən ağır əməliyyatıdır. Vitrektomi ameliyatı gözü kör olan hastalara, bu körlük sebebi olarak şeker hastalığına bağlı göz içi kanamaları, gözün arkasında torlu kışta kopması dediğimiz retina yırtıkları, gözün travma alması sonucu gözün kör olması, kanaması ve bir takım hastalıklara bağlı gözün arkasında zarlar oluşması ve delik oluşması ameliyatlarını burada başarıyla yapabiliyoruz. Vitrektomi ameliyatı burada yapmamız tabii büyük bir artı. Çünkü büyük bir hizmettir vitrektomi ameliyatı yapmak. Çünkü göz kör olmuş olan hastaların son çaresi bu vitrektomi ameliyatıyla ancak yapılan ameliyatlarla gözün düzelmesi birçok hastalıkta sağlamak mümkün. Gələcəyin qurucuları olan uşaqların sağlam böyüməsi çox vacibdir. Rusiya Federasiyasının prezidenti yanında Kremlyovska Klinik Xəstəxanasının uşaq şöbəsinin müdiri Andrey Stepanoviç Gavrilyuk uşaq gözü xəstəliklərinin müayinə və müalicəsi, o cümlədən hər cür əməliyyatların keçirilməsi ilə bağlı vaxtaşırı Brazil Göz Klinikasına dəvət olunur. Çox təəssüf ki, müasir dövrdə 100%-li görmə qabiliyyətinə malik uşaqlar çox azdır. Kitab oxumaq, ən əsası kompüter görmə qabiliyyətini zəiflədir. Patologiyanı vaxtında hiss edib, müayinədən keçmək lazımdır ki, cərrahi müdaxiləyə ehtiyac olmasın. Vaxtaşırı, sizin uşaqlarınızın gözlə bağlı problemini həll etmək üçün Azərbaycana gəlirəm. Brazil Göz Klinikasında əməliyyatların yüksək səviyyədə həyata keçirilməsi üçün hər cür şərait yaradılıb. Biz burada hipermetropiya, amblioopiya, görmə sinirinin atrofiyası, torlu qişanın distrofiyası, katarakta, glaukoma, torlu qişanın qopması kimi problemləri həll edirik. Göz dibi ilə bağlı bir çox problemlər var ki, onların həlli dünyanın bir çox yerində yoxdur. Retrobulbar katerizasiya metodu ilə gözlə bağlı bir çox problemləri aradan qaldırmaq mümkündür. Xəstənin aşağı göz qapağının ayəsində kateter qoyulur və torlu qişaya müəyyən dərmanlar yeridilir. Bu metodla torlu qişanın qidalanmasında çox böyük nəticələr əldə olunur. Hətta ambipiya olan xəstələrdə görmə qabiliyyətini bəzi hallarda 5-10%-ə qədər artıra bilərik. Odur ki, siz də uşaqlarınızın gözündə olan problemlərini aradan qaldırmaq istəyirsinizsə, heç düşünmədən Brazil Göz Klinikasına yollanın. Gözlərinizin sağlamlığını Brazil Göz Klinikasına etibar edin. İncilərin hansı əməkdaşının qardaşının toyu oldu? Qaçırmayın! Xanımların əksər hissəsi gündəlik geyimlərini bujiteriyasız təsəvvür edə bilmir. Zövqlə seçilmiş bəzək əşyaları sahibinə füsünkar görkəm verməklə yanaşı, qadını həm də çox cazibədar edir. Əvvəllər xanımlar qızıldan olan bəzək əşyalarına üstünlük verirdilərsə, indi onlar, xüsusilə də gənc qızlar, daha çox bujiteriyaya üstünlük verirlər. Sahil Ticarət Mərkəzinin birinci və ikinci mərtəbəsində yerləşən qadın dünyasında
iri və kiçik mirvarilərə, gümüşdən və sadə metallardan hazırlanan boyunbağı, üzüyü və sırğalara rast gəlmək olar. Qadın dünyasında çoxsaylı və müxtəlif çeşiddə bujiteriyalar satışdadır. Xanımların bəzək əşyalarına olan marağı nəzərə alaraq, Gölə xanım və Yeganə xanım sizin yolunuzu gözləyir. Öz dünyanızı yalnız qadın dünyasının keyfiyyətli bujiteriyalar ilə rəngləndirə və bəzəyə bilərsiniz. Məşhur xanəndənin yeni mahnısı ekskluziv olaraq İncilərdə az sonra. Öz işinin öhdəsindən ustalıqla gələn həkim kosmetoloq Təranə xanıma müraciət etsəz, bütün dərinizdə olan qüsurlardan tamamilə azad olacaqsınız. Qadın dünyanın ən gözəl və qiymətli varlığıdır. Hər bir qadın sağlam və gözəl dəriyə sahib olmaq arzusundadır. Yaz-yay mövsümündə dəridə müxtəlif problemlər baş qaldırdığı üçün dəriyə xüsusi qulluq tələb olunur. Mütəxəssis seçimində çətinlik çəkirsinizsə, yolunuzu Madam Irlana salonundan salın. Kosmetoloq Təranə xanım dərinin cavanlaşmasında əvəzsiz rol oynayan lifting haqqında məlumat verdi. 21-ci əsrdə estetik təbabətin inqilabı olan mezoterapiyanın effekti hamıya məlumdur. Mezoterapiyanın ən üstünü isə plazma liftingdir. Bəs plazma lifting nədir? Plazma lifting pasiyentin öz qanından hazırlanmış, trombositlərlə zəngin olan plazma ilə müalicədir. Müalicə nəticəsində dəridə olan məsamələr bağlanır, dərinin turquru, reliefi, nəmliyi bərpa olunur. Həmçinin plazma lifting vasitəsilə dəridə olan qırışları aradan qaldırmaq mümkündür. Belə ki, kontrplastikası adlanan, kosmetologiyada məşhur olan bir metodikanı plazma lifting vasitəsilə plazma plastika ilə əvəz etmək mümkündür. Belə ki, pasiyentin öz təbii qanı ilə gel hazırlayıb dərini təbii sürətdə çapıqlarını və onun səthi qırışlarını və dərin qırışlarını doldurmaq mümkündür. Artıq tüklərdən əziyyət çəkənlərin nəzərinə çox peşəkar və təcrübəli kosmetoloq Təranə xanım fotoepilyasiya vasitəsilə sizi bu problemdən bir dəfəlik azad edəcək. Arxada qoyduğunuz illərin simanızda yaratdığı qırışlar sizi hələ də narahat edirsə, artıq bunun həllini salonun peşəkar kosmetoloqu Təranə xanıma müraciət etməklə tapa bilərsiniz. Mezoterapiya dərini cavanlaşdırır, nəmliyi bərpa edir, çapıqları və məsamələri bağlayır. Salonda lazer aparatı vasitəsilə tatuajın silinməsi prosesi həyata keçirilir. 21-ci əsrdə peşəkar kosmetoloqlara çox ehtiyac duyulduğu Madam Irlana salonunda Təranə xanım tələbələrin qəbulunu həyata keçirir. Kosmetologiyanın bütün sirlərini siz Təranə xanımdan öyrənə bilərsiniz. Son vaxtlar əhali arasında kosmetoloji prosedurlar həyat tərzinə çevrilməkdədir. Tələbələrimiz gəlib individual olaraq və praktik olaraq bütün prosedurlarda iştirak edib və biliklərini artıra bilərlər. Həmçinin bizdə bütün kosmetoloji, tibbi kosmetoloji aparatların, avadanlıqların satışı da mövcuddur. Siz də gözəl və sağlam dəriyə sahib olmaq istəyirsinizsə, o zaman yolunuzu Madam Irlana salonundan salın. Sevimli iş yoldaşımız qardaşına hansı iradı tutdu? Az sonra. Uzun boylu və gözəl simaya sahib olan xanımlar, siz də özünüzü incilərdə model kimi sınamaq istəyirsinizsə, 050-245-8555 nömrəsinə zəng edin və ya e-mail adresə fotoşəkil qısa məlumat göndərməyiniz kifayətdir. Aşk kaç bədən gələr, sevərsən yanılmadan, korkmadan, korunmadan, döktüyün o yaşsa da ahmaq olmaz. Gerçeğisi duygunun aldanışlara kanmaz. Aşk demek, emek demek, vah vah olmaz. Sen taşırsa hisleri, yaşarsa sisleri, kalp burada der mi? Bəyim xanım Vəliyeva hansı yeniliyə imza attı? Qaçırmayın! Gözəl qadın hər şeyə hökm edə bilər. Amma gözəllik salonuna üz tutmaqla siz də dikt edənlərdən olun.
How deep is your love? Qadın dünyanın ən gözəl və qiymətli varlığıdır. Bu zərif məxluq baxımlı olduqda daha gözəl və cazibədar görünür. How deep is your Gözəlliyin ən vacib ünsürlərindən biri də dəriyə qulluqdur. Təravətli, qırışsız dəri arzusundasınızsa, kosmetoloq Qahirə xanıma müraciət edə bilərsiniz. Uzun illərdən bəri bu sahədə çalışan Qahirə xanım kosmetologiyanın bütün sirlərinə bələddir. Kosmetoloq xanımları narahat edən problemlər haqqında ətraflı danışacaq. Arıqlama nəticəsində onların üzündə boyun dekolte hissəsində boşalmalar olur, sallanmalı olur. İkinci çənə sallanması olur. Bunun nəticəsini də aradan qaldırmaq üçün yeni bir aparat gətirilmişdi ki, bu aparat nəticəsində o boşalmaları götürmək olur. RFD, demək, radio dalğa ilə ELOS sistemidir burada. Radio dalğa ancaq dəriyə girir və qayıdaraq o dərini bərkidir. İkinci çənəni deməli götürür aradan. Bir də boyun hissəsini. Ən çox xanımlarda boyun hissəsini narahat edir. O da çox gözəl effekt verir. RF radio dalğa ilə masajın seansı 6 seansdır. 2 həftədən bir gəlir xanımlarımız. Bir də bu ELO sistemi aparatın içində xoşa gəlməz tükləri aradan qaldırmaq üçün nasatqalar dəyişirilir və burada cavanlaşma da var. Üzdə olan kapilləri da aradan qaldırmaq olur. Bütün xanımlarımızı narahat edən indi tük problemidir. Çox gözəl effekt verir. 3-dən deməli 7-yə qədər seansı vardır. Əgər birinci seansdan sonra 2-3 gündən sonra tüklər özü tökülməyə başlayır. Burada 2 proqram var. Biri nazik puşok tüklər üçün proqramdır, bir də ki cod tüklər üçün proqramdır. Yəni ki bunun gedib gələn pasiyentlərimiz də bilirlər ki, çox gözəl effekt verir. Aparatımızın bir üstünlüyü də ondadır ki, tək boyun hissəni yox, qol arıqladıqda qolun sallanma hissələrində bu aparatın nəticəsində aradan qaldırmaq olur. Potterdan sonra çıxan yeni bir ELO sistemidir ki, bunda radio dalğa vardır. Həmin radio dalğa nəticəsində foto kimi yox, fotodan da güclü, deməli tükün kökünə təsir edə bilir. Mezoterapiyada, deməli kokteyl seçimindən asılı olaraq bütün tip dərilərdə nə problem varsa mezoterapiya nəticəsində aradan qaldırmaq olur. Elə dərilərimiz var ki, kapillərlər orada zədəli olur. Üzdə qızartılar, o qızartılar nəticəsində gün şüası dəydikdə də səpkilər əmələ gəlir. Bu kapilərləri, bu səpkiləri aradan qaldırmaq üçün də kokteyl seçimi edirik və üzünə yer edilir. Həftədə bir dəfə 10 kurslu, deməli 10 dəfə gəlməklə bu xanımlar bu problemi aradan qaldıra bilərlər. Mən həmişə deyirəm ki, kim mən müraciət edəndə deyirəm ki, mezoterapiya, bioremediminə, biorevitalizasiya o deməkdir ki, insanın üzü uşaq cizgilərinə qayıdır. Yeni gətirilmiş və yalnız VIP səma gözəllik salonunda olan ELOS aparatı vasitəsilə siz tüklərdən, kapilyarlardan, boğaz, qolaltı boşalmalardan və ən əsası arıqladıqdan sonra xanımlarımızı daha çox narahat edən dəri sallanmalarından yaxa qurtaracaqsınız. Qahirə xanım bu aparat vasitəsilə sizə bir neçə prosedur göstərəcək. O, xanımın boyun və buxağında olan dəri boşalmasını ELO sistemi vasitəsilə radio dalğaların köməyi ilə aradan qaldırır. Növbəti prosedur isə mezoterapiyadır. Bir sözlə, əziz xanımlar, siz VIP səma gözəllik salonuna gəlməklə özünüzü kosmetoloq Qahirə xanıma həvalə edə bilərsiniz. Bizdən söyləmək, sizdən eşitmək. Sevimli iş yoldaşımız qardaşına hansı iradı tutdu? Az sonra. Süfrənizi brenddən olan qab-qacaqla bəzəyin. Sizə lazım olan məkan isə brend qab-qacaq dünyasıdır. Keyfiyyətli və gözəl qab-qacaq qüsursuz bir süfrə açma, zərif eleqant yemək təqdim etməyə imkan yaradır. İstifadə etdiyimiz bütün qab-qacaqlar xüsusi əhval yaradır. Hər bir ev sahibini xoşbəxt etmək üçün bütün bunları brend qab-qacaq mağazası sizlərə təklif edir. This is it, girl, give me 25 to life. I just wanna...
Belə ki, Güral, Hisar, Kütahya, Narumi, Porselen və başqa məşhur markaların qablarını buradan tapa bilərsiniz. Paslanmayan qazanlar, çay dəstləri, çəngəl qaşıq dəstləri, yemək dəstləri yalnız brend mağazasındadır. Brend mağazasında ekskluziv olaraq 2012-ci ilin ən son model qab-qacaqları, məşhur türk brendi Emsan'dan yemək, çay, kofe, qazan dəsti, bakallar çox münasib qiymətə. Əmin olun ki, bu göz oxşayan nəfis qablar süfrənizi bəzəyərək qonaqlığınızı əsl ziyafətə çevirəcək. İndi isə çox diqqətli olun. Yenicə ailə qurmağa hazırlaşan qızlarımız və xanımlarımız brend mağazası sizlərə möhtəşəm kampaniya təqdim edir. Kampaniyada 88 parça yemək dəsti, 84 parça çəngəl qaşıq dəsti və 10 parça qazan dəsti 539 manata deyil, inanılmaz qiymətə 399 manata indirilib. Qabların keyfiyyətinə də ki, söz ola bilməz. Odur ki, tələsən xanımlar, bu fürsəti qaçırmaq olmaz. Tərəddüdsüz rahatlıqla brend mağazasına gələ və zövqlü qab-qacaqlar ala bilərsiniz. Bizdən göstərmək, sizdən brend mağazasına getmək. Məşhur xanəndənin yeni mahnısı ekskluziv olaraq İncilərdə az sonra. Peşəkar həkim kosmetoloqlar Şahəstə xanım və Həbbə xanım hər zaman xanımlarımıza dəyərli məsləhətlər verir. Əgər siz də gözəl və sağlam dəriyə sahib olmaq istəyirsinizsə, bu sujeti mütləq izləyin. Hər bir qadın hər zaman cavan qalmaq, gənc və təravətli dəriyə sahib olmaq istəyir. Əgər üzlərinizdə hər hansı problem varsa, gənclik salonuna müraciət etməklə dərinizdə olan qüsurlardan azad ola bilərsiniz. Artıq tüklərdən əziyyət çəkənlərin nəzərinə İndiak lazer aparatı vasitəsilə sizi narahat edən tüklərdən yaxa qurtaracaqsınız. Üz dərisinin epilyasiyasında əvəzsiz rol oynayan bu lazer aparatı ən son texnologiyalarla hazırlanıb. Eyni zamanda bu aparatda bədənin ayrı-ayrı nahiyələri üçün müxtəlif proqramlar da nəzərdə tutulub. Həmçinin salonda mövcud olan fotopilasiya vasitəsilə bədənin müxtəlif nahiyələrində olan tüklərdən azad ola bilərsiniz. Gəlin bütün bunları peşəkar kosmetoloq Şahistə xanımın öz dilindən eşidək. Bizdə həm fotopilasiya, həm də lazer epilasiyası mövcuddur ki, bu həm ləkəsiz, heç bir ağrısız o həyata keçirilir. Fotopilasiya var ki, o fotopilasiyanın düzdür, başlığı böyük olduğuna görə əslində bədən nahiyəsinin qol, ayaq nahiyələrini münasib çox sərfəli qiymətlə epilasiya etmək mümkündür. Foto epilasiyası bildiyimiz ki, biraz nazik tüklərə də daha yaxşı təsir göstərir. Amma əslində indiki xanımlarımızın əksəriyyəti lazer epilasiyasına üstünlük verir. Ümumiyyətlə, biz xanımlarla bütün yay da biz foto epilasiyanı işləmişik. Yəni, heç bir problem yaranmayıb. Lazer epilasiyasında da onun kimi. Çünki ləkənlə bağlı heç bir problem yaşanmayacaq. İstəyir lazer, istəyirsə foto epilasiya prosedurlarına həyata keçirdəndə bu tüklər ümumiyyətlə 3 seansdan 8 seansa qədər davam olunur. Yay mövsümü ilə əlaqədar olaraq dərdə müxtəlif problemlər baş qaldırır. Buna görə də dəriyə xüsusi qulluq tələb olunur. Əgər dəriyə necə qulluq etməyi bilmirsinizsə, çox təcrübəli kosmetoloq Həbibə xanımın məsləhətlərini gəlin birlikdə izləyək. Göz ətrafında olanları botoks üsulu ilə, burun ətrafı, ağız ətrafında olan qırışları isə gellərlə, təbii və süni gellərlə biz aradan götürə bilirik. Üzdə olan səpkilər allergik, mədə bağırsaq traktının pozğunluğundan və yaxud da ki, başqa problemlərdən, gənə problemlərdən asılı olaraq səpkilər cizələr olur. Yeni yetmə dövründə onlar düzgün ünvana müraciət etmədikdə onları bir növ arxaya salırlar. Deyirlər ki, sizin üzünüzdəki bu səpkilər keçid dövründən əlaqədardır, ona əl vurmayan öz-özünə yəni keçib gedəcək. Bu da o qədər çox bir səhv yanlış fikirdir və o səhv yanlış fikrin ardından insanlar çox da dərdinə getmirlər, gözləyirlər. Bu səpkilər getdikcə artır, ağır fəsadlar verir. Ağır fəsadlar verdikdə isə artıq onlar bizə müraciət etdikdə həddindən artıq çox vaxt ötdüyü üçün onu asanlıqla aradan götürmək olmur. Əgər bədəninizə nə vaxtsa döydürdüyünüz tatulardan azad olmaq istəyirsinizsə, o zaman gənclik salonunda lazer aparatı vasitəsilə bunu reallaşdıra bilərsiniz. Həmçinin salonda hər cür kosmetoloji avadanlıqların kredit və nağd yolu ilə çox münasib qiymətə satışı həyata keçirilir.
İndi isə daha diqqətli olun. 21-ci əsrdə peşəkar kosmetoloqlara çox böyük ehtiyac duyulur. Bununla bağlı olaraq Gənclik Salonunda kosmetoloji kurslara tələbələrin qəbulu həyata keçirilir. Siz də sağlam və gözəl dəriyə sahib olmaq istəyirsinizsə, seçiminiz Gənclik Salonu olsun. İncilərin hansı əməkdaşının qardaşının toyu oldu? Qaçırmayın! Xalq mahnılarının mahir ifaçısı, istedadlı xanəndə Bəyim xan Vəliyevanı səsyazma studiyalarının birində başı qarşı halda gördük. Hər zaman həzin ifaları ilə tamaşaçı qəlbinə yol tapan ifaçı sən demə öz repertuarında yeniliyə imza atmaq niyyətindədir. Belə ki, Sonam xanım Vəliyevanın sözlərinə yazılmış mahnıların albomu Işıq Üzü görəndən 2 ay sonra istedadlı xanəndə daha yeni bir ifa ilə öz pərəstişkarlarını sevindirəcək. Daha bir yeniliyə imza attım. Mənə elə gəlir ki, sevilən, dinlənilən mahnılar sırasında olacaq. İnanıram buna. Sındı qəlbim adlanır mahnı. Mahnının bəstəsi Ruslan Səfəroğluna, sözləri Fuad İbrahimova aid olan, sözləri ilə bütün dinləyicilərin, tamaşaçıların qəlbinə yol tapan bir mahnı olacaq. Yəni, sözlər də gündə işlətdiyimiz gündəlik sözlərdəndir, hansı ki, qəlbimiz kimləsə sınır, ürəyimiz qırılır, kimsə xətimizə dəyə bilir. Yəni, bu mahnılar onlara itaf oluna biləcək bir mahnıdır. Bu mahnı hələ tam yeni bir versiyada, yeni hazırlanıbdır, sizlərə ilk olaraq təqdim edəcək. Bu mahnının klip variantını da təbii ki, düşünmüşük, inşallah ki, yaxın gələcəklərdə planımızda var belə bir fikir. Ekskluziv olaraq mahnını biz incilər sizə təqdim edirik. Bu möhtəşəm ifanı dinləyən hər bir kəs uzun müddət mahnının təsiri altından çıxa bilməyəcək. Qəlbim əşya deyil, qırasan hər gün. Mənə dərd verməyə çalışma belə. Özünü yerimə qoyasan hər gün. Dinləmək arzusunda olanlar inanırıq ki, hər zaman könül oxşayan repertuarı ilə sevilən istedadlı xanəndənin bu tövbəsi də ürəyinizcə olacaq. Şair Fuad İbrahimov və bəstəkar Ruslan Səfəroğlu birlikdə ərsəyə gətirdikləri mahnını xanəndəyə təklif etdikdə Bəyim xanım Vəliyeva razılıq verdi. Sındı qəlbimdir mahnıdır. İkinci işbirliyimizdir. Mahnının sözləri, yəni orada deyildiyi kimi qəlbim əşya deyil, qırasan hər gün. Qəlbin sınıq qəlbdən gedir. Mən Bəyim xanımı da təbrik edirəm. Ruslan qardaşımızı da mahnının belə uğurlu alınmağı münasibəti ilə inşallah yenə də işlərimiz olacaq. Sındı qəlbim, yandı qəlbim, səndən elə ayaq, yordun məni, qurdun məni bilər.
Yəqin ki, bu zövq oxşayan mahnının bəstəkarı Ruslan Səfərovlunun fikirlərini eşitmək sizə maraqlı olar. Bizim bir neçə işimiz olub, Bəyan xanım, yəni bildiyiniz kimi bir neçə işimiz uğurlu olub. İnşallah mənə gəl bu mahnı uğurlu olar. Yəni burada bir balaca başqa qeyri-adi mövzuluq var, yəni sındı qəlbim. Əvvəla sözlərə görə Fuad İbrahimova mən təşəkkür edirəm, çox gözəl sözlərdir. Yəni söz olmasa musiqi də olmaz. İkinci mən Lütfiyar qardaşımızı, gözəl saksafon, sopran ustası və mahnının aranjmançısı. Sonra Bəyim xanımı təbrik edirəm, yəni gözəl ifa, Cavid qardaşımızı, sivdiyanlarına görə, bütün işlərə görə. Yəni, mənə gəl uğur almazıq inşallah bu işimizdə. Hər musiqinin, hər sözün, hər ifanın bir tərzi olur. Yəni, hamısı eyni ola bilməz. Sən bu mahnında mən nəyi gördüm Bəyim xanımda? Bir bazı qeyri-adı ifa, yəni oxuyanda orada reaksiyalar, mahnında. Ümumiyyətcə demək olar ki, musiqini yaşamaq lazımdır, onu yaxşı oxuyur. Obisilər də yaxşıdır, yəni onlar da yaxşı. Amma bunda qeyri-adili ondaydı ki, yəni mahnının içinə girmişdir hamımız. Yəni hamı mahnı görürdü və istədiyimiz kimi də mahnı alınırdıq. İncilər olaraq biz də gənc və istedadlı xanəndəni təbrik edir, uğurlarının daha da bulunmasını arzulayırıq. Verilişimizin sponsorları sağlamlığın və gözəlliyin yeganə ünvanı olan Xətai Estetik Klinikası, süfrələrin bəzəyi brend qab-qacaq dünyası və ideallara layiq ideal saraydır. İncilərin hansı əməkdaşının qardaşının toy oldu? Qaçırmayın! İnsan həyatında ən vacib amillərdən biri sağlamlıq və gözəllikdir. Elə sizi də sağlamlığa və gözəlliyə çatdıracaq Xətai Estetik Klinikası var. Xətai Sizi Klinikası hər zaman sizin sağlamlığınızın keşiyindədir. Burada hər cür müasir tibbi avadanlıqlarla təchiz olunmuş şöbələr fəaliyyət göstərir. Peşəkar həkimlər sizin sağlamlıqla bağlı bütün problemlərinizi həll etmək iqtidarındadırlar. Klinikada stomatologiya, nevrologiya, ginekologiya, urologiya, endokrinologiya, laboratoriya, gastroenterologiya, revmatologiya, hepatologiya, astma allergiya, vertebrologiya, diabet şöbəsi, bütün əməliyyatların yüksək səviyyədə olunduğu əməliyyatxana və başqa şöbələr də fəaliyyət göstərir. Stomatolog həkim Pənah Bayramov dişlərə necə qulluq etməyin lazım olduğunu yaxşı bilir. Onurğa sütunu xəstəliklərindən əziyyət çəkənlər bundan sonra Xətai Estetik Klinikasının peşəkar və illərin təcrübəsinə malik həkim vertebroloqu Kamal Teymurova müraciət etsinlər. Dəqiq diaqnoz və düzgün təhlillər Xətai Estetik Klinikası laboratoriya şöbəsində həkim laborant Hafizə xanım Dadaşbəyova tərəfindən aparılır. Ümumi cərrah Məhəmməd həkim son zamanlar geniş yayılmış yırtıqlar və mədə bağırsaq xəstəliklərinin uğurlu əməliyyatını aparır. Xətai Estetik Klinikasında həmçinin lazer üsulu ilə ağrısız, acısız sünnət həyata keçirilir. Xətai Estetik Klinikasında nevropatoloq Muxtar Dadaşov sizi bütün əsəb xəstəliklərindən azad edəcək. Gastroenteroloq Təranə həkim ən son tibbi aparatlarla mədə bağırsaq sistemindəki problemlərinizi həll edəcək. Həyatınız boyu sağlam və gümrah yaşamaq istəyirsinizsə, özünüzü heç düşünmədən Xətai Estetik Klinikasına həvalə edin. Sevimli iş yoldaşımız qardaşına hansı iradı tutdu? Az sonra. Astudiyanın ən peşəkar ustaları sizə bir-birindən fərqli, bənzərsiz əl işlərini təqdim edirlər. Əgər siz də bu xidmətlərdən yararlanmaq istəyirsinizsə, gözünüz bizdə olsun. Həyata gözəllik qatan varlıqlardan biri də qadındır. Buna görə də qadınlar hər zaman özlərinə diqqət yetirməli, bu gözəlliyi qorumalıdırlar.
Şəhərimizin sahib seçilə məkanlarından biri olan A Studio'da çalışan peşəkar ustalar xanımlarımızın nə istədiyini yaxşı bilirlər. İndi bunun bir daha şahidi olacaqdır. Stilist vizajist Günayın xanıma bəxş etdiyi gözəllikdən danışmaqla bitməz. Günay bu dəfə ziyafət və gəlinlik saç düzümü təqdim etdi. Bu düzümə baxan zaman onun işinin sərgəliyi və incəliyi gözə çarpdı. Makyaj edəndə Günay mütləq Fransanın əsl keyfiyyət brendi Teleclerc məhsullarından istifadə edir. Modeli zərif bəzəyən Günayın əl işinin nəticəsinə heyran qalmamaq mümkün deyil. Yığdığı ziyafət saç düzümü də xanımların ürəyincə olacaq. Bu düzüm xanımları ucaba göstərməklə yanaşı, şarmını da artıracaq. Diqqətlə və xanımın üz cizgilərinə uyğun vizaj edən İra, keyfiyyətli və üz dərisinə heç bir ziyanı olmayan Teleclerc kosmetik vasitələrindən yararlanır və işinin bəhrəsini də ən gözəl şəkildə nümayiş etdirə bilir. Bakışlarında sən hər gezi görüyorsun, o tatlı dilin gülər yüzün inan ki yürek oplatıyor. Paminus da xanıma avantqard üslubda fərqli bir saç düzümü yığdı. Bu saç düzümü fərqliliyi sevən xanımların ideal seçimi olmalıdır. Saça uyğun vizajı da ancaq Paminus özü edə bilərdi. O, Fransanın keyfiyyət brendi olan Teleclerc kosmetik məhsullarından istifadə etdi. Aygün də bugün sizə fərqli nişan və ziyafət üçün nəzərdə tutulmuş saç düzümü göstərəcək. Buruqlardan yığılan bu düzümə ağ qızıl gül çox yaraşdı. Aygün xanımın vizajının incə və sadə etdi. O da hər zaman Teleclerc vasitələrindən istifadə edir. Əgər siz də belə saç düzümü və vizaj etmək istəyirsinizsə, onda Aygünə müraciət edə bilərsiniz. Lərdi manikür ustası işləyən Gövhər xanım hər zaman olduğu kimi bu dəfə də fərqli bir iş nümayiş etdirdi. O əvvəlcə gəlinlərin çox sevdiyi zərvə qaşlarla body art elədi. Bir təbəssüm bilə edəcək inan, kalplərimiz sürükləniyor, farkında deyilsən hiç olmaz. Gövhər xanım body art uyğun manikür etməklə işi tamamladı. Nalara şahit, vazgeçmişkən çıxdın karanlıktan. A-Studio'da çalışan ilin kosmetologu seçilən Şəlalə xanım bu dəfə xanımlarımıza həm dəyərli məsləhətlərini verdi, həm də xüsusi endirim kampaniyasından danışdı. Yay mövsümündə xanımlar daha çox gözəl görünmək istəyirlər. Ona görə də xanımların nəzərə alaraq A-Studio'nun kosmetologiya kabinetində endirim kampaniyası başlamışdır. Endirim kampaniyasına bütün proseduralar daxildir. Burada botokslu, təbii fillerlərdir, üz dolğularıdır. Mezoterapiyadır. Bütün bu proseduralara 50% endirim kampaniyası başlamışdır. Bundan əlavə salonumuzda xanımlara daha bir kosmetoloji vasitə təklif olunur. Bu, Aleksandrit aparatı vasitəsilə qara arz olunmaz tüklərdən bir dəfəlik yaxa qutarmaq üçün yeganə vasitədir. Aleksandrit aparatında da 50% endirim kampaniyası başlamışdır. Xanımlar A-Studio-ya buyurub gəlib 50% endirim kampaniyasından yararlana bilərlər. Əziz xanımlarımız, siz A-Studio-ya gəlməklə füsünkar saç düzümü yığdıra və xəyalınızdakı vizajı etdirə bilərsiniz. İ-
Sevincilərin eşq hikayəsi rubrikasında siz də qəhrəmana çevrilmək istəyirsinizsə, o zaman 050-145-8555 nömrəsinə zəng etməyiniz kifayətdir. Haradasa toy varsa, demək incilər də bu sevincə və şadiyanalığa şərikdir. Bu dəfə eşq hekayəsinin qəhrəmanları bir-birlərini dərin məhəbbətlə sevən Zaur bəy və Nigar xanımdır. Ümidlə bax, sabahına gülümsən, sevincini insanlarla bölərsən. Bir məsələni xüsusilə qeyd edək ki, bu dəfə səbəbkar İncilər Media Qrupunun meneceri Fuad Nəsirovun qardaşıdır. Çox maraqlıdır. Görəsən bu sevgili cütlük harda tanış olub və sevgilərini bir-birlərinə necə etiraf ediblər? Məktəbdə, orta məktəbdə müəllimə işləyir. Bacım oğlum müəlliməsidir. Bəli. Mən də oradan görmüşəm, tanımışam. Belə deyək, xəbər göndərmişəm. Ümumiyyətlə tanışlığımız başladı. Əlbəttə ki, onun razılığı ilə. Zalda bir vur çatlasın, çal oynasın vardı ki, hər kəs bu toyun təntənəsinə heyran qalmışdı. Valideynlərin sevincinin həddi-hüdudu yox idi. Mikrofonumuz vasitəsilə xoş kəlmələri, xeyir dualarını dilə gətirdilər. Allah onları bəxtəvər eləsin, oğul uşaqlı eləsin, ömürləri uzun olsun, nə bilmi, bəxtəvər olsunlar. Həyatda nə yaxşı şey var, Allah onlara qismət eləsin, inşallah. Arzum odur ki, gələn il bu vaxtı bir qəşəng oğlu olsun. Allah xoşbaxt eləsin, qoşa qarsınlar, oğullu qızlı olsunlar. Həyatda ən gözəl nəymət nə var, onları hamısını cavanlara qismət olsunlar. O gün olsun, gənclər üçün də olsun, bu mübarək olsun, toy olsun. Xoşbaxt olsunlar, qoşa qarsınlar, oğullu qızlı olsunlar. Nə lazımdır hamısı. Mən də xoşbəxtlik arzuram hər ikisinə. Allah onlara ürək dolusu xoşbəxtlik versin. Mən özüm Qarabağlıyam. Gün olsun onların evlatları olsun. Tək Qarabağa gedim. Şuşada əlindən tutum nəvəm aparım ora. Qız nəvəm. Xoşbəxt olsun. Mısan, görünür mən sizdə sən yatar mısan? Daha onlar bu gecə yuxuma gəlsən. Bu xoşbəxt gündə bəyin qardaşı bizim əməkdaşımız Fuad da öz ürək sözlərini söyləməyi unutmadı. Onları təbrik edirəm, xoşbəxt olsunlar. İnşallah onlara ailə səadət arzulayıram. Xoşbəxt olsunlar. Sonda sevgilərini dastan edib el aləmə bəyan edən xoşbəxt cütlük subaylara da sevgi dolu arzularını söylədilər. Hər bir gənc arzum odur ki, vaxtında ailə qursun. Bəli, hər bir şeyin öz vaxtında dadı daha ləzzətli olur. Bir-birlərin başa düşsünlər, hörmət eləsinlər. İncilər olaraq biz də gənclərimizi təbrik edir, onlara sevinç və səadət dolu günlər arzulayırıq. Sonunda təşəkkürüm saç düzümə vizajıma görə. Studiyanın ən peşəkar ustalarından biri olan Aygün xanıma və çəkilişimizə imkan yaratdığı üçün gözəl bir məkana, 6-cı paralel restorana dərin təşəkkürümüzü bildiririk. Xətai Estetik Klinikası brend qab-qacaq dünyası və ideallara layiq ideal saran sponsorluğu ilə bizdən bu qədər. Çalışın hər zaman sağlamlığınızı və gözəlliyinizi qoruyasınız. Gələn həftə inciləri izləməyi unutmayın. Hələlik.